olursun. Sağ ol. Ama sen bir de ki dikkatli ol. Baş üstte, mem gözüm üstte. Oldu. Alo. Alo, salam. Salam. Hoş necəsən? Yaxşı. Canlıda deyilsən, səsini kim seçir? Canlıdayam. Bağla danışaq. Nə danışaşıyıq? Kefiyi soruşmak istəyirdim. Yox, hanım, mən canlını bağlamıram. Elə yox, mikrofonu bağla da. Hə, üçün canlını bağla. Deyəcədim, kim idi az? Buyur, xanım. Yox, mikrofonda döv. Yaxşıdır. Həqiqin, nə yaxşı yığırsınız? Evlisiz, subaysız? Qurb bir, ooo, Allah, mən say verirəm 17 yaş. Sən onu benim külahımı anlat. Səs tellərini nətə cavanlaşdım sən, ay xanım? Hə, üç nə? Allah xoşbəxt eləsin sizin. Hə, yaxşı edirsiniz. Mən hazırlaşıram, xanım. Gedirəm, kombimi alacağım. Oldu. Yəni hazırlaşan məni dəyərli, hörmətli, izzətli bir müəllim gəlir götürməyə. Ondan dalqabaq gedəcəyik. Dalqabaq gedəcəyik də, yəni dalqabaq. O maşını sürəcək, mən də onu dalınca gedəcəm maşınla sürüb. Dalqabaq ona deyilir. Yox da, yəni deyirəm, hazırlaşıram. Sağollaşaq, yəni. Allah şeytana lənət eləsin. Durum, əynimi başımı giyinim. Gedim, oradan da gedəcəm, mənim paymağım, maşınım üstündə klyonka çəkirlər. Pat besimi klyonkalayacaqlar, əyək altı verəcəklər. Deyirlər, gəli, Allah səni saxla, başımdan nə dərdə kür Allah. Quranınadır da. Durum, ona da sən gedim, görüm, harada da deyir, əyək altı verəcək, knofka verəcək, minofka verəcək. Qoy, gedim, görüm, kimdir o da? Kionum atıbdır. Qoy, deyirəm. Yaxşı. Özümün öz gözüm özümə deyəcək. Hələ bu cəmatınkini demirəm, özüm özümün evimi yıxıram, öz gözüm özümə deyəcək. Qoy gedim oradan da bir dənə muncuq alım. Ay xanım, qara muncuq alım, yoxsa ağ muncuq alım, yoxsa göy muncuq alım. Maşınım, maşınıma. Üzəri, bən muncuq nədir? Hə də göz muncuq alacam, da onu deyirəm. Yaşının alım, qarasını alım, hə yaxşı. Evi kim verdi? Ayva aliqax bir xanım. Başa düşdün. Bakıda bəlkə varsa da yoxsa 20 dolar, 30 dolar, 40 dolar evi var. Bir nə hədiyə elədim ha. İki otaqlı evdir. Heç nəzə Bərdəyə qayıtmaq istəmirəm. Amma toyuğum can var da. Gedim Bərdəyə də qeymətə kombimi çəkdirim. Şeylərimi qoydururum, rişutqalarımı. Hamısını qoyum eləyim, çıxım gəlim. Hə də qayıdıram Bərdəyə indi qayıdıram. Bugün yox, harca bir kişkünə qayıdacam. Bakıdayım, burada reklamları var. Gedim onu da eləyim. Şəhlə xanımın da salonuna gedəcəm. Başqa bir produksiyon şey də var. Maşın, avtosalon da var, orada gedəcəm. Reklamlarım var da, deyil zəng eləyirlər. Teşni, ay xanım, sən mənə söhbətə tutmursan, Söhbətə tutmursan. Niyə bıraxmırsan məni? İndi mən əynimi giymişdim. Yaxşı, bu yolda sizə xanımın sənəsi qızışıb. Qoy görüm xanım, 33-33-33-33 sən gelir, görüm kimdir bu, bir dəqiqə deyən xanım. Boğazım ağrıdır. Bəli. Xanım, ürəyim. Bu kimdir o? Ürəyim nədə, ay qardaş? Ürəyim. Aşda təkək təkək oya, tinin ona arma, alınla. Mən sənin yeni qonşum. Bu, villadakı qonşum. Bəli, bəli. Həqi? Bax, ayva var ki, neyinizdən xoş gəlmişsən? Ay, qışaqlar, nömrəsin hamısı üç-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 
Artık siz beni şeydi, nerede ona tez tez artık burada görersiniz çünkü komşunuzam. Hekti. Spasiba başlıyor. Ben sizi balkona çıksam görebilirim. Ne demek? Neyin yapıyor işsizliğin?
Mənim üçün heç nə. Can sağlığınız bəsdir. Balkondan aşağı baxsa siz mənim maşınımı görə bilərsiniz. Nədir maşının adı? Kayınvagen. Mən incə aşağıda gəlmişdim, o maşından görmədim. İncə yumurta aldım, çıxdım öyə. İndi gəlmişəm, mən indi gəlmişəm. Düşəndə görəsiniz. 333 nömrə ilə. İndi düşəndə görməsəm sizi onda öldürəcəm. Yaxşı, əgər o maşını görməsəm. Olar əlimi vurum o maşınınıza. Sizi söz verirəm, sizi o maşında gəzdirəcəm. Yox, gəzmişəm. Bir dəfə Tarkovdaydı, bir dənə oğlan götü gəzdirdi maşında məni. Qaliklərdə. Hə? Nə olar ki, mən də gəzdirərəm. İnşallah yeni qonmuşum, inşallah. Hansı blokda olursunuz? Ha blokunda, ha blokunda. Heç də, mən əynimi geyinirəm, gedirəm kombi almağa. Geyin, geyin əzgin, qulluğundayıq. Çox sağ ol, bura. Sağ ol. Uşaqlar nömrəsinin hamısı 3-3-3-3-3-3-3-3-3. Bir dənə ayrıca şey yoxdur orada. Bura arıq qalxlar binədə, bir dənə bu binada 06 yoxdur, 07 yoxdur. Hamısı cib, qalik, xummer, Ring Rover, sonra maşınların adını deyəcəm. Sonra nə maşınıydı? Hətta yadından çıxdı. Alo. Alo. Bəli. Gözəl qardaşım, necəsən? Sağ ol qardaşım, siz necəsiniz, kim idi? Mən ortalıqdan. Ortalıqdan? Bəli, bəli. Həm zamin ortalıqdan qardaşım. Onu deməkdir ki, ortalıqdan. Ortada qalmışsınız. Kombi stasiyam, kombi. Zəng eləmişdiniz. Hə, bədəyirsən ortalıqdan, dedim yəqin ortalıqda qalmışsınız. Ortalıqdan... ortalıqdan anda, ortalıqdan kombi. Mən nə bilim, ay qardaş, ortalıqdan nə deməkdir? Dedin ortada, dedim yəqin ortalıqlarda qalmışsınız. Mən gedəm kombi almağa, qardaş, mənə Sabir oğlu müəllim, dəyərli müəllim var, o aparır. Allah yaşı, xeyirli olsun, xeyirli olsun, uğurlar sizə. Çox sağ olun, çox sağ olun. Nəsə olsa qulluğunuzdayım. Ən yaxşı şey hansıdır, kombi hansıdır? Adı nədir? Sabir oğlu, Sabir oğlu, şükür. Sən dəlisən, qardaş, Sabir oğlu müəllimin adı deyil. Ən yaxşı kombi hansıdır, Sabir oğlu kombisi var. Ты не знаю, не парнём, но пошёл отсюда. Сей. Бамбулы да о, дыши, орталықлар қалмыш. Орталықта. Алло. Алло. Бәлі. Бабаш, салам, нечесі? Сау, сіз нечесіз? Пешен, кіл, бабаш, құзу кәртім, бір әмен шығардардым, микрофондан сөз дейчем. Сөз? Шығардым да, не дейчем? Heç nəyi bilirlər, evim var. Ay xanım, mən rus dilində danışıram da, qadanı alım, o gün saatlardan getmişdim şeyə danışdım rus dilində. Ta rus dilində danışıram da, kim yaxşı danışır, ya xaraşo qavaritu, etə panimayu, da, etə slışı, ya skazalı, ya tıpatma... Да, хорошо. Я хороший мальчик. Это ты красивый девочка. Да, да. Я не зарафату. Это про президентки Талалла. Мен да там что-то не важно. Русто өргенмішем. Мен тәрдімее чағыражақлар енді рус тілінде. Хаки. Та білерім, дай ханым. Я ухади, я удади. Nə hansı vurğuları? Uxarju nədir? Uxadi xanım, uxarju yox, uxadi get. Nə qadan alı, mənlə... Hə, dayan deyirəm, getdi, gedirəyim də, gedirəm. Kiməsə niyə getdi, deyirəm ki, dəliyəm? Yani yürüyen
İndi o kişi cinsine, kadın cinsine ter demeyse, ben tutaq ki o hanımı göstereceğim. He diyeceğim, yoksa she diyeceğim. Bak bizde o odur da, da demir ya o kadın cinsi, o kişi cinsi. Ha, indi ben kişini gösterende malçık o. Ha, ha. O. Ana. Ana kadın demekti demel onlar da. Koy onda hanım, ben defter kalem götürürüm, onları şey eliyim de, yazım götürürüm. Onu. Hı. Heç nə, heç nə. Onu mən sizin evinizə gəlim də xanım. Mən belə telefonda öyrənə bilməyəcəm axı. Ya da mənim evim də var. Daha dayanı görürsünüz. Malikanə, villa. Gələ bilərsiniz. Konum atarım. Gələrsiniz. Mən evdə canlı alıb sizin üzünüz düşməz. Hə. Həm izləyicilərim də öyrənər. Həm də mən də öyrənərəm. Bəli. Çox sağ olun. Çox sağ olun. İspasiba xanım, İspasiba, babaşı, mən hazırlaşıram. Durup paltarlarımı giymek, ya duxu kombi almaq. Oka. Da, da. Çok sağ ol. Qonşularımı da tanıyacağım artık hamısıyla. Hamısıyla bir bizi gəlib gedəcəm evimizə. Gəlmiş olalım, mən bir anda qalanlar gələ bilərlər. Söhbət edeyim. Oldu. Yaxşı, yaxşı. Sağ ol. Heç nə, rus dili müəlliməm də çıxdı. Pulsuz, mulsuz, qəşək, rus dilini deyirsə, simişka kimi çıtadaşam. Rus dili müəlliməm də çıxdı. Ev almışsan, almamışam, hədiyədir. Mənim haradadır bu varlılar binasında ev alan? Əlini qalın giyin. Hə, yaman xəstəyim, üstünüzə sağlıq. Özgürəndə sinəm cırılır. Dedi ki, bunu yeməkdən sonra içərsəm bu qərman. Sən nətər içəcəm? Hə, deyim, buna sözü içəcəm. Bu sinəmi üçün uşaqlar. Bu dərman. Xəstəyəm uşaqlar, mən bu dərmanı içim ki, özgürə bilməm. Özgürəndə elə bil ki, buralarıma döşüyürlər. Dedi ki, yeməkdən sonra içərsən. Sağlıq, deyim. Ooo, Pervin xanım, xoş gəlmişsiniz. Sizi görməklə gözəl səhifəmdə. Ooo, ay Pervin xanım, az öpünüz, üzümü yar elədiniz. Qoy, qoy, bir dəqiqə. Dərmanımı da içə bilmədim. Üzümü yar, indi bu birisindən döpün. Qoy, bu birisini öptünüz, bu birisi qaldı. Hazırlaşın, bu birisini döpsün, gedin. Ooo, Pervin xanım, dodağından öptünüz. Allah haqqı. Pervin xanım, o gün bizi qayd edirlər. Mən sizi demirdim, başqa Pervini deyirdim. Orada da qayd edir, yazıqlar ki, babaş Pervin xanımdan uşaq istəyir. Mən sizi demirdim. Baxmışsınız o qayda. Sizin şəkilinizi qoyurlar, mənim də danışdığım yerdə yazır ki, babaş Pervin Abiyevadan uşaq istəyir. Mən sizi demirdim. Mənim yarışımda iştirakçım var, onun da adı Pervin idi. Pervin Aliyeva. Aliyeva. Onu demişim, sizi götürüb qayda, sizi yapışdırıblar ora. Evin haradadır? Porte Baku'da. Gidin kombi almalı. O, navigation'ı nətər yükləyim bu telefonuma? Konturum yoxdur, burada megabayt götürməyə nə qədər konturum var? Hə, navigation'ı. Navigation. Nə yazım uşaqlar? Evi göstərdim. Tural yüklə nədir?
Navigator. Bəs İponedə şey çıxır axı, Meyza. Devazi tapdım. Vazi GPS haritaları. Yüklənir. Qoçsun görə onda şey var. Azərbaycan dili var. İponedir. Fatmadır. Fatmanı istəmirəm. Fatma məni aldatdı. Xəstəyəm az. Ay kişi icazə verdə qoy navigation yüklüyürəm. Bir yüklüyüm başa gətirim danışarıq da sonra. Boy. Qoymurlar az mən navigation-ımı da yüklüyüm. Bütün insanlar var ha. Getdik. Navigation-ımızda koşarcıyıq. Gedəcəyik. Durun gedin tez açın. Gəlin. Kapını. Deyir, kod istəyir. Bu nədir kodda? İndən belə mənim övmə qonaq gələcək. Mən şey eləyəcəm. Özürüm, bəlidir, bəli. Deyə bura qoyan kimi də ayağımın altından şey yanır. Nədə onun adı? Qonşularım da gözəl insanlardır. Məni sevməyə başlayır. Bütün darvazalarımız eynidir. Liftəmi gedəcəm uşaqlar. Ev kirayə, mən kirayə qalmıram. Ay uşaqlar, mən şeyə düşmüşəm, podvala.